Bir neçə gün əvvəl polisin müشayəətilə 3 saylı uşaq evindən davranış pozuntuları ilə 1 saylı Respublika Psixiatriya Xəstəxanasına gətirilən yeniyetmə evə buraxılıb. Reportun məlumatına görə yeniyetmə qardaşının ərizəsi əsasında onun himayəsində evə ambulator müalicəyə göndərilib. Xatırladaq ki 1 saylı Respublika Psixiatriya Xəstəxanasının baş həkimi Ağahəsən Rəsulov bu gün işdən çıxarılıb. Onun yerinə isə Orxan Cəfərov təyin olunub.